Kanalımıza beynəlxalq miqyasda dəstək olmaq üçün abunə olmağı sizdən xahiş edirik. Bakı Şəhər Halqası Əməliyyat Şirkəti Formula 1 üzrə Azərbaycan Qran Prisi ilə əlaqədar trek ətrafında müvəqqəti quraşdırılmış baryer və tikillərin aradan qaldırılması istiqamətində işləri sürətlə davam etdirir. Bakı Şəhər Halqasından verilən məlumata görə piyadalar üçün quraşdırılmış yerüstü keçidin sökülməsi məqsədi ilə İstiqlaliyyat küçəsi ilə Azərbaycan prospektinin kəsişməsi nəqliyyatın hərəkəti üçün 9 iyun saat 23:00-dan 10 iyun saat 06:00-dək fasiləli şəkildə bağlı olacaq. Sürücülərdən söz gedən saatlarda alternativ yollardan istifadə etmələri və söküntü işlərinin aparıldığı yerlərdə avtomobillərini parklamamaları xahiş edilir.